Hər vaxtınız xeyir, əziz həmvətənlər. Hər birinizi qarşıdan gələn 2021-ci il münasibəti ilə təbrik edirəm. Hər birinizə can sağlığı, xoşbəxtlik arzulayıram. Özünüzlə, ailənizlə, doğmalarınızla, vətənimizlə bağlı hansı arzularınız varsa, Allah o arzularınızı gerçəkləşdirsin. Biz çox çətin ziddiyyətlərlə dolu bir ili yola salırıq. 2020-ci il bizə həm böyük kədərlər, həm böyük sevinclər yaşatdı. Elə vaxtlar oldu ki, çox qısa bir zamanda sevincimizi kədər, kədərimizi sevinç əvəz etdi. Biz yola saldığımız ildən 2800 nəfərdən artıq igid övladımızı vətən üçün şəhid verdik. Allah onlara rəhmət eləsin. ailələrinə, doğmalarına millətimizə səbir versin. Minlərlə igidimiz vətən naminə sağlamlığını itirdi. Ağır yaralar aldılar, ağır xəsarətlər aldılar. Allah onlara şəfa versin. Günü bu gündə vətənin sərhədlərində düşmənlə üz-üzə bütövlüşdən xalqımızın əmin-amanlıq şəraitində yaşaması üçün o soyuq səngərlərdə növbə çəkən Vətən keşiyi çəkən əskərlərimiz, zabitlərimiz, Allah onları qorusun. Biz bu il təkcə cəfpədə düşmənlə üçüzə savaşda itkilər vermədik. Həm də COVID-19 minlərlə soydaşımızın canını aldı. Onların da itkisi hamımızın qəlbini ağrıtdı. Allah onlara da rəhmətləsin. Həm də bu Pandemiya dövründə hətta xəstəlikdən yan keçə bilən, sağlamat keçə bilən insanlarımız da ağır mərhumiyyətlər yaşadılar. 10 aydır ki, Azərbaycan sərt karantin şəraitindədir. Bu karantinin yaratdığı bu epidemiyanın, pandemiyanın yaratdığı ağır sosial fəlakət, stress, həyat səviyyəsinin pisləşməsi xalqımıza xeyir çətinliklər yaşatdı. İl ərzində müxtəlif səbəblərdən insanlarımızın həyat səviyyəsi aşağı düşdü. Xeyli sayda insanımız hansılar ki, onların iş yeri daimi değildi, onlar öz iş imkanlarını, qazanclarını itirdilər. Bəli, savaş elə bir his yaratdı, hamımızda elə bir emosional vəziyyət yaratdı ki, o ağrılar kütlələşdi. O aclığın O yoxsulluğun, o çörək naminə əziyyət çəkmək, dolanışıq dərdi çəkmək çətinliklərini biz bir az arxa plana qova bildik. Amma istəyirəm hər kəs bilsin ki, biz bilirik ki, ötən il asan il olmayıb. Amma bütün bu çətinliklərin içində tarixəm bizim üçün qalacaq. Böyük hərbi zəfərlərimizi də biz bu il qazandıq. Biz acılarımızı yaşadacağıq, yaşayacağıq, bir müddətdən sonra adi həyata dönəcəyik. Amma tarixi baxımdan yadda qalan 2020-ci ildən bizim torpaqlarımızın azad olunması olacaq. Məs bu il əskər və zabitlərimizin igidliyi sayəsində biz 7 rayonumuzu işğal altında olan torpaqlarımızın böyük əksəriyyətini düşməndən azad elədik. Məs bu il bizim icid və əskər zabitlərimiz bizə böyük hərbi zəfər yaşatdı. İnanılmaz bir hərbi zəfər şanı azad etdilər. Qanları, canları bahasına. Hərbi cəhətdən ilk baxışda mümkün olmayanı mümkün etdilər. Azərbaycanın icid oğulları şanı azad edərkən təkcə çox böyük bir hərbi başarı, uğur nümayiş etdirmədilər. Həm də indiki və gələcək nəsillərə bir mənəviyyat, bir insanlıq dərsi verdilər. Başımızı uca elədilər. Dost da, düşmən də gördü ki, o ən ağır şəraitdə Şuşa qalasına aşağıdan yuxarı hücum edən, dağlara dırmanan bizim icid əskər və zabitlərimiz yaralanmış, şəhid olmuş dostlarını çiyinlərindən yerə qoymadılar. Onları tək buraxmadılar. Bir kişiliş dastanı, bir mərdlik dastanı yaratdılar. Bundan sonra da Azərbaycanlılar 10 illər, 100 illər ərzində Şuşa fəthetlərinin bizə yaşatdığı bu qüruru hər zaman xatırlayacaqlar. Azərbaycan xalqının qamətini dikəltmiş, qürurumuzu özümüzə qaytarmış əskər və zabitlərimiz bu il bizə bu şəhidləri yaşatdılar və Azərbaycanın bundan sonrakı gələcək nəsilləri də həmin əskər və zabitlərimizin icidliyi ilə, mərdliyi ilə onlardan nümunə götürərək tərbiyələnəcəklər. Azərbaycanın gələcəkdəki nəsilləri də hərbsənətini öyrənəndə, vətəni, dövləti sevməyi öyrənəndə, vətən üçün savaşmağı, ölüb öldürməyi öyrənəndə 2020-ci ildə savaşmış, vətən üçün canından keçmiş, bayrağını vətən torpağında ucaltmaq üçün ölümün gözün içinə dik baxmış oğullarımıza nümunə götürəcəklər. Biz 2020-ci ildə belə hərbi zəfər də əldə etdik. 2020-ci il Azərbaycan-Türkiyə qardaşlığının təntənəsidir. Məs bu il Bu qardaşlıq qardaşlıq elə bir səviyyəyə gəlib çatdı ki, inanıram ki bundan sonra kimlərsə istəsə belə nə qədər çalışsalar da artıq Azərbaycanla Türkiyənin arasında girə bilməyəcəklər. Azərbaycan-Türkiyə qardaşlığı elə bir səviyyəyə gəlib çatıb ki, hər kəs qəbul eləyir ki, bu qardaşlığın hökmətlərə daxili yoxdur, siyasi rejimlərə daxili yoxdur. Bu millətin içindən gələn İki dövlət vahid millət anlaşığından doğmuş bir qardaşlıqdır. Savaş sınağından keçmiş bir qardaşlıqdır. Bu da bizim 2020-ci ilin aktivinə yazılmalıdır. Əziz həvətlər, bu gün həm də biz dünya azərbaycanlısı olaraq dünya azərbaycanlılarının həmrəyliyi gününü qeyd eləyirik. Tam məsuliyyətlə bildirirəm ki, rəhmətlik Abulfaz El-Tibeyin təşəbbüsü ilə təqvimimizə bu gün yazılandan bəri Azərbaycanlıların ən çox məsb bu il bu günü qeyd etməyə haqqı yaranıb. Uzun zaman biz bir-birimizə izah etməyə çətinlik çəkirdik. Nədə ifadə olunmalıdı? Necə ifadə olunmalıdı? Dünya Azərbaycanlılarının həmrəyliyi. Axı biz çox fərqliyik. 2020-ci ildə həyat özünü nümayiş etdirdi bu həmrəyliyi. Çox qürurlyam ki, xalqımız bu sınaqdan da üzaq çıxdı. Biz sözdə yox, şüarda yox, əməldə, gerçəkdən də vətəndarda olanda milli maraqlarımız naminə bir araya gəlməyin mükəmməl bir nümunəsini göstərdik. Biz özümüzə də, dünyaya da göstərdik ki, Biz nə qədər fərqli olsaq da vətən naminə bir araya gələ bilərik. Vətən torpaqlarının azadlığından söhbət gedəndə biz Azərbaycanda yoxsa xaricdə, bütün dünyada yaşadığımızı da, siyasi mənsubiyyətimizi də, etnik köklərimizi də, dini məzhəb ayrılıqlarımızı da arxa plana keçirdik. Vahid dövlət Vahid vətən, vahid bayraq anlayışı ilə bir araya gəldik. Görünməmiş birlik yaratdıq. O birlik ordumuza, əskər və zabitlərimizə güc verdi. Ordumuzu məğlub edilməz etdi. Ordumuz hiss etdi bütövləşmiş millətin arxasındakı gücü. Və biz həmin günlərdə bir daha əmin olduq. Biz nə qədər fərqli olsaq da hamma 20 bir iç Biz eyni şeyə sevinib eyni şeyə kədərlənən bir xalqıq, vahid millətik. Biz hər kəsdən bir-birimizə daha yaxınıq. Və vahid millət, vahid xalq olmanın da əsas əlaməti budur. Biz 2020-ci ildə bu sınaq məqamında gerçəkdən də o sınaqdan keçdik və bir-birimizə, bütün dünyaya sübut etdik ki, biz azərbaycanlılar vətən naminə, dövlətimizin maraqları naminə bir araya gəlib yumruq kimi birləşə bilərik. Arzu edirəm ki, bundan sonra da hər zaman söhbət milli maraqlarımızdan gedəndə, torpaqlarımızdan, vətənimizin müdafiəsindən gedəndə yenə də hamlıqla yumruq kimi birləşməyi bacaracağıq. Əziz həm vətənlər 2021-ci ilə biz xeyli problemlərlə gedirik həm də. Çox təəssüf ki bu il həm də Rusiya qoşunları sülhməramlı adı altında gəlib torpaqlarımızda yerləşdilər. Onlar Azərbaycana, Qarabağ ərazisinə gələndən çox müxtəlif təxribatlar görürük. Çox təəssüf ki Belə görünür ki, 2021-ci ildə də biz belə təxribatlar görəcəyik. Çox təəssüf ki, bizim əsgər və zabitlərimizin Qarabağda əldə etdiyi, düşmən üzərində əldə etdiyi o böyük hərbi zəfər siyasi qələbə ilə başa çatmayıb. Çox təəssüf ki, hələ də bizim bayrağımız Xankəndində, Xocalıda, Xocavənddə, Ağdərədə, Əsgərəndə tövrişdə dağlıq Qaraqay ərazisində dalğalanır. Orada hələ də terrorçular, separatçılar dünənə qədər bizim övladlarımızı şəhid edənlər meydan sulayırlar. Bu problemdə qaldı 2021-ci ilə. Çox təəssüfçiyim. Biz 2021-ci ilə həm də çoxsaylı həll olunmamış sosial problemlərimizlə də gedirik. Amma mən optimistəm. Mən inanıram ki Artıq özgüvəni bərpa olmuş. Qalib xalqımız bütün problemləri həll etmək iqtidarındadır. Siz də sabahğa inamlı olun. Yetər ki Azərbaycan xalqı Azərbaycandan Rusiya qoşunlarının çıxarılmasını, Qarabağın qalan ərazisində də Azərbaycan bayrağının dalğalanmasını bundan sonra da fəaliyyətimiz üçün 1 nömrəli prioritet elan eləyək. Və bu məqsədlə yenə də bir olaq, birləşək. Yetər ki biz Azərbaycanlılar hər birimizin hüquqlarına hörmət olunduğu, hüququ dövlətinin qurulması üçün hər bir Azərbaycanlının rifahını təmin edəcək sosial rifah dövlətinin qurulması üçün də bir konsensusa gələk. Yetər ki biz Azərbaycanlılar artıq rüşvətsiz Korrupsiyasız, saхта seçkisiz, repressiyasız, siyasi məhbussuz bir Azərbaycan naminə konsensusa gələk, bir arıya gələk. Razılaşaq ki, artıq Azərbaycan dəyişməlidir. O zaman bizim həll edə bilməyəcəyimiz heç bir məsələ qalmaz. Biz əl ələnə verərək, vətənimizi sevərək onu yaxşılaşdırmaq üçün fədaşarlıqla çalışmalıyıq və necə ki onu düşməndən oğullarımız icid əskər və zabitlərimiz canları bahasına qorudular, eləcə də biz hamlıqla onu inkişaf etdirməliyik. Əziz həvətlər, bir daha hamınızın dünya azərbaycanlılarının həmrəyliyi günü münasibəti ilə təbrik edirəm. Çox istəyirəm ki bundan sonra da azərbaycanlılar milli mənafeylər naminə birliyi daimi bir ənənəyə çevirə bilsinlər. Hər birinizi qarşıdan gələn 2021-ci il münasibəti ilə təbrik edirəm. Arzu edirəm ki, hər birinizə qarşıdan gələn il sevinç gətirsin, uğur gətirsin, yaralarımızı sağaltsın, yarımçıq qalmış işlərimizi başa çatdırmağa bizə təpər versin. Millətimizin yolu açıq olsun. Allah Azərbaycanı qorusun. Sağ olun.